9 nəfərlik sinifdə təhsil alan 9 şagird haqqında məlumat verilib. Məzun olduqdan bir sonra onların aldığı maaşın mərkəzi meyli nəyə bərabərdir? Burada həmçinin mərkəzi meyl ətrafında yayılma da var. Məzunların hər birinin maaşları aşağıda verilmişdir. Bunlar həmin maaşlardır. Onlar minliklərlə təqdim edilib. 35000, 50000, 50000, 50000, 56000 manat qazanan bir nəfər var. 2 nəfər 60000 1 nəfər 75 min, 1 nəfər 250 manat qazanır. Bu çox yaxşı məbləğdir. Bu məlumatlar əsasında bir neçə parametrlər hazırlanıb. Burada mərkəzi meylin 2 ölçüsü göstərilib. Burada ədəd orta təxmini 76.2-dir. Ədəd ortasını tapmaq üçün bütün bu ədədlərin cəmi tapılır, daha sonra isə həmin qiymət ədədlərinin sayına yenə 9-a bölünür. Median isə 56-dır. Medianı tapmaq çox asandır. Ədədləri müəyyən ardıcıllıqla düzsək Tam ortada yerləşən ədədin 56 olduğunu görərik. Videonu dayandırın və burada mərcüuqluğun üçün mərkəzin meylinin ölçülməsində hansı술an istifadə etməyin daha yaxşı olduğunu müəyyənləşdirməyə çalışın. Gəlin bu haqqda bir qədər düşünək. Həmin qiymətləri düz xətt üzərində qeyd edəcəm. Bu nöqtələri düz xətt üzərində qeyd etsək, bu zaman çalışmanı daha yaxşı anlaya bilərik. Həmçinin bu zaman həmin ədədlərin bir-birinə yaxın olduğunu görərik. Bu 0-dır. Bu 1 2 3 4 5. Bu 250-dir. Bu 50, 100, 150, 200. Gəlin baxaq. Bu 50 nöqtəsidir. Bu təxminən 40-dır. Bu isə 60, 70, 80, 90-dır. Bunu daha səliqəyə çəkmək olardı. 60, 70, 80, 90. Gəlin bunu burdan silək. Bu nöqtə bu nöqtəyə bir qədər yaxın olmalıdır. Gəlin həmin nöqtəni burada qeyd edək. Bu 40dır. Burada isə 30, 20, 10 var. Bu çox yaxşıdır. Gəlin bu nöqtənə də qeyd edək. Bir nəfərin maaşı 35 min manatdır. 3 nəfərin maaşı 50 min manatdır. 1, 2, 3. Həmin nöqtələri qeyd edəcəyik. Bir nəfərə maaşı 56 mindir. 2 nəfərə maaşı 60 min manatdır. Həmin nöqtələr buradadır. Bir nəfərin maaşı 75 mindir. 60, 70, 75 min. Həmin nöqtəni burda qeyd edək. Bir nəfərin maaşı isə 250 min manatdır. Həmin maaşı burda qeyd edə bilərik. Daha sonra da 4-ə hesabladıqda 76.2 alınar. Bu mərkəzi meylin ölçülərindəndir. 76.2 nöqtəsi burdadır. Bu mərkəzi tendensiyanı ölçmək üçün yaxşı üsuldur. Məncə o qədər də yaxşı üsul deyil. Çünki mərkəzi meylin qiyməti bu qiymət istisnası olmaqla qalan bütün qiymətlərdən çoxdur. 250 min qiyməti ilə məlumatın paylanması buraya qədər çəkilib. Bu paylanmanın digər hissəsindən çox uzaqdır. Bu qiymət ədədi ortanın qiymətinə təsir edir. Belə bir məlumat toplusu olduqda, məsələn, burada insanların manşeti göstərilmişdir. 50, 60, 70 min manat. Burda isə kiminsə 2 milyon manat qazandığını fərz edin. Belə olduqda da ədəd ortanının qiyməti dəyişir. Ədəd ortanına çatmaq üçün ədədləri toplayıb alınan cəm ədədlərin sayına bölürük. Bu nümunədə məlumatın ədəd ortaya təsir etdiyindən medianı hesablamaq daha elverişli olar. Median 56-dır. Mərkəzi meyli göstərmək üçün median daha yaxşı üsuldur. Bu vaxta düşünün. Fərz edək ki, burdakı qiymət 250 min əvəzinə 250 milyon manatdır. Bu məş üçün çox böyük miqdardır. Bu qiymət ədədi ortalanğın qiymətini dəyişir, ancaq mediana təsir etmir. Burdakı qiymətin nə qədər yüksək olmağının mediana təsiri yoxdur. Burda trilyon manat da ola bilərdi. Burda kvatrilyon manat da ola bilərdi. Hər halda median eyni olacaq. Qiymətlər nə qədər dəyişgən olsa da median olduğu kimi qalır. Məlumatlar qrupu simmetrik olarsa və ya bu nümunədə olduğu kimi nöqtələr arasındakı fərq çox böyük olmadıqda Bu halda mərkəzi meylə göstərmək üçün ədədi orta hesablamaq daha əlverişli olar. Bu nümunədə mərkəzi meyl üçün ən yaxşı üsul mediandır. Bəs yayılma? Videonun əvvəlində qeyd etdim ki, ədədi orta o qədər də əlverişli üsul deyil. Standart meyl ədədi orta əsasında hesablanır. Bu nöqtələrin hər birinin ədədi orta ilə fərqini tapırıq. Onları kvadratə yüksəldirik və alınan cavabları toplayıb bu rəqəmlərin sayına bölürük. Daha sonra standart meyli tapmaq üçün alınan cavabın kökaltı qiymətini tapa bilərik. Mərkəzi meyli tapmaq üçün ədədi orta yaxşı üsul deyil. Ancaq bu hesablamalar ədədi orta əsasındadır. Bu qiymət standart meylin qiymətinə də təsir edir. Bu cavabın daha böyük olduğunu görürük. Bu yayılmanın əlamətidir. Gördüyünüz kimi burada ədədi orta və ya median hesabladığımızdan az olmayaraq Digərlərindən çox uzaqda yerləşən bir nöqtə var. Ancaq nöqtələrin çoxu bir-birindən yaxındır. Ancaq burada sadəcə median yox, rəbl arası fərq da olduğu kimi qalır. Rəbl arası fərq necə hesablanır? Medianı tapdıqdan sonra medianın kənarda qalan ədədlərin medianı hesablanır. Burada median 50-dir. Daha sonra bu hissədəki ədədlərin medianını tapmaq lazımdır. Burada median 67.5-ə bərabərdir. Əgər bu haqqda istənilirsə, birlərlə arası fərq, standart meyl, median ədədi ortaq haqqında olan videolarımıza baxa bilərsiniz. Bunun təşərrüq olduğunu düşünün. Bu ikisinin fərqi 17.5-dir. Bu ikisi arasındakı fərqin yenə yəni 17.5-in burda 250 milyon manat olsa da dəyişmədiyinə diqqət edin. Məlumat toplusunda digərlərindən çox fərqlənən bir qiymət varsa, bu 2 usul daha əlverişlidir. Əgər bir qədər simmetrik məlumat toplusu varsa, Və ya digərlərindən çox fərqlənən kənar nöqtələri yoxdursa, bu zaman ədədi orta və standart meyildən istifadə etmək daha elverişli hesab edilə bilər. Ancaq məlumat toplusunda digərlərindən çox fərqlənən bir qiymət varsa, bu zaman mərkəzi meyli ölçmək üçün median, mərkəzi meyl ətrafındakı yayılmanı ölçmək üçün ləhrlər arası fərq tapılır. Buna görə də insanlar maaşdan bəhs edərkən daha çox mediandan istifadə edirlər. Çünki yuxarı vəzifədə çalışanların maaşı sizin maaşınızdan çox fərqlənə bilər. Evlərin qiymətləri haqqında danışılarkən ədədi ortaya nisbətən mediandan daha çox istifadə edilir. Çünki ev qiymətləri yerləşdiyi ərazidən asılı olaraq bir-birindən çox fərqlənə bilər. Evin qiyməti 200 min və 300 min manat aralığında ola bilər və ya 100 milyon manatlıq ev də ola bilər. Belə hallarda ədədi orta nə hesablasanız, şəhərdəki evlərin qiymətinin mərkəzi meyli haqqında yanlış məlumat verə bilərsiniz.